Zavallı, sen hiç vaxt anlamadın ki azadlık yangısı ne demeydi? O dəhşətli yangı ki ürəyi yandırıp külə döndərir. Azadlık! İstər acı olsun, istər şirin. Yalnız o idi məni döyüşdən döyüşə aparan. Elə güman eləyirdim ki sən də bu yolun yolcusu olacaqsan. Lakin sən anlamadın ki bu dünyada bircə gün azad yaşamaq 40 il boyunduruq altında sürünməkdən daha üstündür. Qanlı düşmən bizi qorxudur ki ürəyimiz alçaq itayətə vərdiş eləsin. Əzmimiz qırılsın. İradəmiz şikast olsun. Ruhumuza qaranlıq çöksün. Səbr ilə, səbr daşı, çatladı bağrımın başı. Nə baxacaq? Çasını yedirənib. Yetər dözdük bu qədər. Xalqın səbri, elin səbri. Tükənib artıq. Xalq ayağa qaldırmaq lazımdır ki, alçaq itayətə boyun əyməsin. Xalq oyatmaq lazımdır ki, miskin taleyinə baxıb, dəhşətə gəlsin. Şərəfsiz həyatı rədd edirəm mən. Mən o mərama inanmışam ki, o mənə ya ölüm deyir, ya da azadlıq. Azadlıq verilmir, alınır. Qan bahasına, qurban bahasına. Göydə yeni ay para görünən gecə bizim üçün üsyan və qurtuluş gecəsi olacaq. Royal qanımıza boyanmış bu kətən parçası bizim üsyan bayrağımız olsun. Əgər üsyanımız azadlıq üçündürsə, azadlığımız bərabərlik üçündür. Əgər qara torpağa qızıl dəni bizə kirisə gərək biçin də bizim olsun, bərəkət də. Əgər zəhmət və cəfa bizimdirsə, gərək səfası da bizim olsun, sevinci də. Və nəhayət, elə bir zaman gəlsin ki, bütün dünyanın nemətləri bütün insanlar arasında tam bölünsün. Diləyimiz, birliyimiz, azadlığımız var olsun. Azərbaycanımı azad görməyincə, kılıncımı qınına qoymaram.